Salam əziz şagirdlər. Test 2-yə davam edək. Üzürü səhvdən bir müddət yanmışdı videolar. Demək ki, belə A kiçik, B kiçikdir 15. A və B natural ədədlər üçün A üstə gəl B-nin ən böyük qiymətini tapın. 15-dən kiçik B 14 olacaq. A da B-dən kiçiksə A da olacaq 13. Deməli A üstə gəl B 13 üstə gəl 14, o da 27. 17, y bərabər 4-də 1, x 4 çıx, 2, x kvadrat çıx 1. Bu funksiyanın maksimum nöqtəsini tapaq. Onun üçün birinci törəməsini tapıb, 0-a bərabər edib həll edək. Demək bilir ki, x üstə n-in törəməsi nəyir? N gəlir qarşıya. X-in üstə n çıx 1, məxrəzi. Demək, n gəlir qarşıya, x-in üzərindəki ədəddən 1 çıxılır. İndi y-in törəməsi. Bir-bir bunlardan törəmə alaq. 4 gəlir qarşıya. Belə də yazıla bilər, bura da gələ bilər. 4-də 1 vur 4. X-in üstü 4-dən 1 çıxılır. 2 vur. Bu 2 gəlir qarşıya. X-in üstündə də 2-dən 1 çıxılır. Çıx. 1-in törəməsi də 0 enir. Belə deyək, ümumi bunlardan nə edib törəmə aldıq. 4-dən 4 getdi. Y-in törəməsi bərabər. X kubu çıx 4x. Bərabər çıx 0. Dedik ki, törəməni alıb 0-a bərabər etməliyik, düzdür mü? İndi bunu 0-a bərabər deyək, həll edək. X 0, x kvadrat çıx 4 bərabər 0. Buradan ayırdıq. Ayrı-ayrı 0-a bərabər edək. İndi bura diqqət edin buna. Belə çalışmalar intervaldan həll olar. Düzdür, indi bunun izahı genişdir. O boyda geniş izah etməyə vaxtı yoxdur. Bərabərsini kimi həll edirik? Müsbət, mənfi, müsbət, mənfi. Bizdən deyir, nəyi tap? Hara getdi o. Hə, bu funksiyanın maksimum nöqtəsini tapın. Funksiyanın maksimum və ya minimum nöqtəsini deyəndə həmişə əvvəlcə törəm alıb 0-a bərabər həll edirik. Bu aralıqları qururuq, işarələr müsbət, mənfi, müsbətini təyin edirik. Demək, müsbətdən mənfiyə keçilən yer, keçilən nöqtə. Bu olur bunun maksimum nöqtəsi. Mənfidən müsbətə keçən yer isə minimum nöqtəsi. Bax, mənfidən müsbətə keçib. Bizə maksimum dediyinə görə cavabımız 0-dır. 0. Minimum desəkdir, cavabımız bunlar olmalıydı. 18-ə baxaq. ABC 3 bucağında deməli. A, B, C. B, C 8, A, C 15. Bucaq C 90 dərəcədən böyük. Onda şəkli biraz belə çəkək. C 90-dan böyük, yəni kör bucaqdır. Deməli, ancı 15, beyci 8. Bizə üçüncü tərəf, bu tərəfin ala biləcəyi qiyməti. Tapın, kör bucaqlı üç bucaqda. Kör bucaq qarşısındakı tərəf üçün elə bir ki, düstür. Bu formada A üstə gəl B-dən kiçik. A kvadrat üstə gəl B kvadratından böyük. C, bu ikisinin arasında olur. A 15-di, B-də 8-di. Deməli, 15-in kvadratı üstə gəl 8-in kvadratı bunu ayrıca həll edək. 225 üstə gəl 64. Belir 289, o deyir 17. Bu belə. İndi 15 üstə gəl 8 isə bu da bizə 23-ü verir. Deməli, C 23 ilə 17-nin arasında yerləşir. Ən kiçik tam qiymət olacaq 17. D-dən böyük C olacaq. Nəsə 18. Nə variant oldu? D variantı. Məsələn, 19. Diaqonallar qarşılıqlı perpendikular olan trapeziyadır. Oturacaqları 6, 14. Bizə deyir, hündürlüyünü tapın. Trapeziyanın diaqonalları ki, qarşılıqlı
perpendiküler olanda burada h beraber olur neye? A üstte gel b bölü 2'ye. Mesela nasıl olur yani? 6 üstte gel 14 bölü 2. Delet neçe A. Radiusu 2 cm, merkezi O noktası olan çevrenin AB qövsünün uzunluğu bu qədərdir. Sektorun sayısını tapın. 20-ci bir deyim ben. Sektorun sahayı düşdürməsən ən rahat düşdür şagirdlər üçün PR kvadrat böl 360 dərəcə vurursun alfa olur. İndi bəzilərində dərəcə olmasa da en dərəcə verirdi belə deyək. Buranın en də verə bilər. Önəmli deyil. Biz alfaya öyrəşmişik. Alfa yazıq geçsin. Demək radius 2 cm olan radius 2 O nöqtəsi 0.5π 0.5 vurursun pi 0.5 vur 180 dərəcədə 90 dərəcə bura oldu 90 dərəcə AB dairə sektorunu bax bunun sayəsində bax S bərabər pi vur R kvadrat R 2-dir bölü 360 dərəcə vurursun alfa dərəcə 90 dərəcə və sanan 4 dənə 1 dənə 2-nin kvadratına 4 gedir qalır pi bu da oldu 20-nin cavabı burada neyim burada bir şey diqqət edin AB qövsünün uzunluğu deyir bunu təzdən yazım bunu elə ki belə götürüm elə bil ki bu bucaq 90 dərəcə idi formada evi bir çalışmanın içində 2 dənə çalışmıyor öyrənirsiniz keçək doldu gəlmə yine R beraber 2 AB qövsünün uzunluğu 0.5π verib 0.5π yani π bölünsün 2'dir bura O radiusda 2 yine daire sektör pi r kvadrat alfa bölünsün 360 dərəcədir. Demək, qövsün uzunluğunu düzdürün. Pi r bölünsün 180 dərəcə vurulsun alfadır. Bu da qövsün uzunluğu. Bu da bərabər nəyə bax buna? Pi bölünsün 2 verib də düzdür. Bir də burada biz alfanı tapaq işimiz rahat olsun. Bunu həll etsək, pi-lər getdi 180-dən 2 getdi 90 dərəcə. R'de neçədi? 2. Yani R'in yerine 2 yazıq. 2 ile de 90 gedir kalır 45 dərəcə. Alfa beraber oldu neye? 45 dərəcəyə. Pi kvadrat alfa. Pi vurursun 2'nin kvadrat R2'ni vur. Alfa 45 dərəcə. Bölün 360 dərəcə. Bununla mı getdi? Qaldı 8 dənə. 8 ile de 4 getdi. Qaldı 2. Pi bölü 2 qaldı. Veya 0.5π belə də verə bilər. Bu üsul məsələn şagirdlərin çox yadında qalan üsuldur. Bu formada yazdım. İndi baxaq bir dənə başqasına. S sektor belə bir düsturu var. R vurulsun, L bölünsün 2. Bu isə burada daha qısa yoldur. İndi ümid edirəm ki, düstur yadınızda qalır. Yadınızda çıxsa bu biri ilə işləyə bilərsiniz. Nəsə, R vur alfa. R nəsədir? 2-dir. Alfa, yani L, alfa deyir, L 0.5π'di, 0.5π, böyle 2 ile 2 getdi, elə qaldı burada 0.5π. Belə də yaza bilərik, keçək üzərinə. 21-ni çalışmaya baxaq, bu ifadənin cavabını tapaq. Demək belə. Bunu bir dənə hərf götürsək, məsələn, elə bir ki, alfadır sanki. Biz bilirik ki, çevirmə düsturundan sinus 2π çıxısın alfa, mənfi sinus alfa verir. Bu, 4-cü rübə düşdüyünü görə, 4-cü rübə sinus mənfi. Demək, sinus 2π çıxısın bu ifadə bərabərdir sinus, yəni alfa, yəni bu. Arkotanyes 3-4
bölünsün. Biz bunu tapsaq işimiz rahat olar. Bunu bir dənə x ədədinə bərabər edeyim. Bu olur sinus x bölünsün 2. İndi bu x aşağıda tapaq. Deməli x bərabər arkotanyes 3-də 4-də. Hər tərəfi kotanyes niyək? Baxın, hər tərəfi yazıram. Kotanyes, kotanyes. Biz bilirik ki, belə deyir, bilməliyik ki, kotanyes, arkotanyes x bizə nəyi verir? X-i verir. Yəni, lord ilə belə deyir, kotanyesinə akotanyes gedir, qalır x. İndi burada kotanyesinə akotanyes gedir, qalır 3-də 4. Kotanyes x bərabər nəyə? 3-də 4-də. Biz bilirik ki, kotanyes x düzbucaqlı üçbucaqda bitişik katetin qarşı katetə nisbət olur. Buranın x götürsəm, x-a bitişik katet 4-dür bura. X-in qarşısındakı da 3-dür. Fövq ədədləri kimi, məsələn, bu 3, bu 4 olanda bura 5 olacaq. Düzbucaqlı üçbucaqda hipotenuz olacaq 5. İndi burada sinus x bölü 2-ni tapmaq üçün bizə burada sinus x-dən cosinus x tapaq. Məsələn, baxın bura. Daha doğrusu cosinus x tapaq. Cosinus x bərabərdir. Bitişik katetin hipotenuzə nisbəti. Bitişikin böl hipotenuz. Yəni cosinus x bərabər 4 bölünsün 5. Sinus x bölü 2-ni tapmalıyıq biz, düzdür. Sinus x bölü 2. Belə bir düsturumuz var. Sinus kvadrat alfa bərabər 1 çıx. Cosinus 2 alfa bölünsün 2-yə. Demək belə. Buradan sinus kvadrat alfa bölü 2 bərabər olur. 1 çıx cosinus alfa bölü 2-yə. Buradan sinus alfa bölü 2 bərabər olur. Kök altında 1 çıx cosinus alfa bölü 2. Müsbət mənfi. Burada kotanyes x 3-sə 4-sə 1-dən böyük. Bu təqribən belə deyildi. Birinci rübün bucağıdır. Bunu yazırıq, müsbət götürür. Birbaşa ilə bununla müsbət götürəcəyik. Deyək, burada x bölü 2 olanda burada da cosinus x məxrəzədir 2. Alfanın yerinə x yazdım. Cosinus x nəsədir? 5-də 4. Yəni 0 tam onda 8. 1 çıx 0 tam onda 8 bölü 2. 0 tam onda 2 bölü 2. Deməli 0 tam onda 2-ni 2-yə böləndə. Sürət məxrəzini bunu 10-a vursaq, bu olur 20, bu da olur 2. Onda 1. Demək belə. Amma buradakı bu mənfi 2 yox idi, burada mənfi də axı. Mənfinin fikrimizdən çıxıb yazmamışıq da. Deməli sinus x bölü 2 oldu nə? 1 bölü kökdə 10. Mənfi sinus x bölü 2 olduğundan olur mənfi 1 bölü kökdə 10. Və salam, bu da oldu belə. İndi keçək 22-yə. 200-lü bucağın, bir dəqiqə. Bir dəqiqə belə görəyim, qoyun bana. Kim istəsə skrin eləsin, götürsün. Sonra başı devam edəyək, çalışmayaq. 200-lü bucağın daxilində yerləşən nöqtələrinə üzvlərə qədər məsafələr 5 və 12-dir. 200-lü bucağın qiyməti 90 dərəcə olarsa, həmin nöqtələrin 200-lü bucağın dilinə qədər məsafə. Deməli, 200-lü bucaq götürürəm. 200-lü bucaq deyəndə elə. Bax, belə. Bu oldu 200-lü bucaq. Bura 90 dərəcə. Daxilində yerləşən nöqtədən perpendikulları indiririk. Bu boyda əziyyət çəkincə elə bir dənə bu bucağı çəkə bilərəm. Bəs edir mənə. 90 dərəcəli bucaq çəkirəm. Burada bir nöqtə götürürəm. Üzlərə qədər nöqtədən. Üzlərə qədər məsafələri götürürəm. Bizə deyir bu nöqtədən, bax bura qədər. Yəni bu nöqtədən bu xəttə qədər məsafə. Bunu istəyir bizdə. Demək, 5 və 12-də əvvəl üzlərə qədər məsafələr. Buradan bura qədər məsafə 5, buradan bura qədər 12. Demək, bura 12-dirsə, burada 12-dir. Götürürüm x. X kvadrat bərabər nəyə? Düzbucaqlı üçbucaqda 12-nin kvadratı üstə qədər 5-in kvadratı.
169 x beraber kök etdi 169 o deyir 13 bax 23-cü çalışmaya buna biraz çox yer lazımdır burada baxıram ki burada açıq 5-dir burada 5 çıxadı 5 çıxanın açıq 5 yazıram burada ne ki yeri dəyişir mənfi qabağa çıxır bunu müsbət edir çıx A kubu çıx 125 yuxarıda da A kubu istəyən 25 A kvadrat bunu neyək həll edək bizə ola bilsin burada nə oldu böyük yer lazım oldu deməli bu məxrəzini 1 yazaq neynəsə bizim üçün rahatçılıq olar demək birinci qaldı Bunu həll edək. Bunu vururam açıq 5-ə. Açıq 5-ə, açıq 5-ə vuranda yəni A kvadrat çıx 5-ə, açıq 5-ə, üstəqən 25-dir. Üstəqən 15-A. Məxrəzdə açıq 5. İndi burada A kubu çıx 125-in düsturu 125 axı 5-in kubudur. A kubu çıx, B kubu kimi vurğuları ayırsaq olur açıq 5. A kvadrat üstəqən 5 üstü gəlir 25. Belə eləyək də bir dənə haşiyə çıxaq burada. A kubu çıx B kubu bərabər. A çıx B. A kvadrat üstü gəlir A B üstü gəlir B kvadrat. Bunda A kubu çıx 5-in kubu bərabər. A çıx 5. A kvadrat çıx 5A. Üstü gəlir 5A. Üstü gəlir 5-in kvadrat 25. Yazdıq bura. Ortaq mərəzə gətirəndə. Bunu vuracağım buna. Bak bu var. Bunu vururam buna. Belə deyə, bunu vururam buna. Açıq 5-ə. Bunu da vururam buna. A kvadrat üstə gəlir 5-ə, üstə gəlir 25. Bunu seçsin, niyə vururam? 25-i vururam oraya, 25-ə. 25-i vururam 5-ə, 125. 2A kvadratını vururam oraya, 2A kubu. 2A-nı vururam 5-ə, 10A kvadrat. 2A'nı 25'e 50A üstü gel A kubu üstü gel yerleştirik qırağa 25 A kvadrat devam edelim yine 1 bölü açıq 5 kaldı açıq 5 açıq 5 açıq 5 düz açıq 5'in kubu olacaq mı? Neyse bunu yazıq əvvəl Oldu A kvadrat üstü gəlir. 5, 5, 10, 10'dan 15 ay inir. Müsbət 5 ay. Üstü gəlir 25. Bununla bonus da getdi şimdi alınca. Görək burada nə alınır. 2 A kubu, A kubu, 3 A kubu. Sonra 10 A kvadratına 25 A kvadrat. Bunlar toplanır. Bunu davamı daha yazmıştım bura. Enir 35 A kvadrat. Ya burada nesə sanki düz gelmedi. Ay səni çıx. Burada mənfi bunu çıxmayın yeri deyirəm axı. Nə düz gelmir. Ondan 25 çıxırıq edir 15 A kvadrat. Yirmi beş A elli A. Yetmiş beş A. Çıx. 125. Ha, bir de dikkatsiz değil. Bir de burada buydu. Onu qeyd eləməmişik. İki akımdan da akımını çıxdım. Akım. Neyse. Devam edeyim. Açıq 5. Açıq 5. Açıq 5. Açıq 5'in kubudur. Burada bir qalıb bunların yerində de. Bundan bu gedib. Bu bizə yəni açıq 5-in kubu düsturunu verəcək. Bundan da bu getdi, qaldı 1. Əssalam. İndi baxaq 24-də. Silindirin yan səthinin sahəsi.
36 pi'di bu silindirdi. Bu h. Bura r. Burası ise silindirin diametri. Eşyan beraber niye 2 pi r h'a ve eşyan beraberdir pi d h. D axı 2 r'dir. O da beraber 36 pi'ye. Baxın. Pi'ler getdi. Bizden bu ox kəsiyin sahəsini istəyir. Bak bunu. A, B, C, D. Bu düz bucaqlısı. S, A, B, C, D. Düz bucaqlısı beraber neye? A, D, vur, C, D. Düz bucaqlı da. A, D diametrdir. CD nədir? H. D vurusun H'ı da 36 tapmışıq da. Daldı belə. Həzmi 64. Hündürlüyü 3 cm. Düzgün 4 bucaqlı prizmadan prizmanın yan səthinin sahəsində. Düzgün 4 bucaqlı prizma deməkdir ki, yəni oturacaq kvadratdır. S yan səthinin sahəsi S yan bərabər P oturacaq vurulsun hündürlük. Oturacağın perimetrede bize 4 A'nı verdi. A, A. 4'ü de A'dı. 4 A vur H. Prizmanın həzmi necədir? V beraber S oturacak vurusun H'a. O da beraber 64. S oturacak, oturacak kvadrat. S oturacak olacak A'nın kvadratı. Vurusun H, yani 3. Beraber 64. Buradan A kvadrat beraber 64 bölü 3. A da beraber kök hatta 64 bölü 3. A beraber 8 bölü kök de 3. Demek belə. Esyan neye beraber? 4 vur. Yan səthin sahəsini deyirəm. 4 vur A. 8 bölü kök de 3. Vur H. H da beraber 3 üstüde düz değil mi? Bayağı burada qeyd etmişik. Burada kökdə 9 götürüm, rahat olsun. Kökdə 9 ile kökdə 3 gedir, qalır burada kökdə 3. 4 vur 8, 32 kökdə 3. Vəssalam. 26-cı çalışmaya baxdım. Z beraber mənfi 1 üstüde kökdə 3 i. Əsas argument. Argument burada alfadır. İndi bunu necə tapıram? Bunu kompleks şəklə gətirir. Z bərabər R vurulsun cosinus alfa üstə gəl i sinus alfa. Cosinus alfa ilə sinus alfanı tapaq. R vur cosinus alfa budur. R vur i sinus alfa da budur. Neysə. Z-in belə bir düsturu da var. Demin A üstə gəl B i. Cosinus alfa bərabər A bölünsün kök hatta. A bölünsün R-ə. Sinus alfa da beraber B bölünsün R. Bu düsturu yadınızda kalsın. R'de tapmaq için A kvadratından B kvadratının cəmi tapıram. A, bax, bu da 1'dir. Mənfi 1'dir. B de, bax, bu da. İ yox, A. Dikkat edin. İ qıraqdadır, baxın. B kökdə 3. Bunlar mənfi 1'in kvadratı. Üstəgə kökdə 3'ün kvadratı. Kökdə 4. Kvadrat kök yaparlıq. R bölü 2, o da 2. A bölü R, mənfi 1 bölü 2. 2, A da mənfi 1. Sinus alfa, B bölünsün R. Kökdə 3, bölü 2. Sinus nəsə dərəcə kökdə 3 bölü 2-də? 60 dərəcədə. Amma baxıram ki, kosinus alfa mənfidir, sinus alfa müsbətdir. Kosinusun mənfi olduğunu bilər, hansı bilərdi? İkinci və üçüncü. Sinusun müsbət olduğunu bilər. Birinci və ikinci bilər.
Orta grup ikinci grup oldu. Demin alfa ikinci grup dedi. İkinci grup dedi 60 derece olmayacak. Elə bir ki belə olacak. 180 derece çıx alfa olacak. Yani 180 derece çıx 60 derece. 120 derece. Bu da belə. Sen 27'ye. C dedi A ve B natural adetlerin ortak olmayan sade gruplarının hasilidir. Uyğunluğu müəyyən edin. 27. A beraber 1-ci 2 vol, 5 vol, 7. Bunu alt alta yazan da daha rahat olur üstün şəkildə. Deməli C-ni tapmalıyıq, əbobu, əkobu tapmalıyıq. Burada əbob A, B nə olacaq? Eyni vurğular 5, 7. Var, yoxdur. Əkob AB-yə baxaq. 2, 5, 7-ni götürürük. Buradan da 13-ü götürürük. Baxıram ki, bunun alınması heç bir ədəd yoxdur. Burada neyini edirəm hesablayıb onu 3 saat. İndi C. C nədir? C ortak olmayan sadə vurğuların arası. Ortak olmayan, yəni yumurlanmayan. Bak, biri budur C. Düz yazmışam. Belə yazıq da. Belə çərçivə ilə yazıq ki, bak, yumurlanmayanlar. 2 vur 13. 26. Bak, heç bir düz gəlmədi ki, buna da belə. Ola bizim çalışmada nəsə, nə olur da mexanikası. Əsas o da biz cavabları düz tapmışıq. İndi ikinci A bərabər 2 vur 5. B bərabər 2 vur 3 vur 5. Demə bu 10'du, bu da 30'du. Bak, belə biraz da qısa götürək. 30 ona bölünür düz, değil mi? Burada əbob nəyə bərabərdir? Eyni vuruqlar da 2 vur 5. 10. Yəni, əbob oldu elə 10 elə A'dır da. Əbob oldu A. Əkob nə oldu görək? 30 onun əkobu 30 ona bölündü. Yine ile 30'dur. Yani əkob AB B 30'dur. A da 10'dur. Əkob AB ile B oldu. Baxaq. Deməli. Əkob AB A vur B. Deməli. Əbob AB A. Baxın. Bir dənə bu idi. Düzdür. Biraz bunu qatlayayım. Bizə yer lazım. Qarışır. Sonra şöyle çatırmaşa düşür. Əbobu tapdıq A, C bəndi. Və sonunda əkoba. Əkob 30 yoxdur. Yəni əkob oldu B. Əbob 11, C 50, heç biri de, qalan heç biri de uyğun gəlmədi. C nəsədir? Burada 3'dür. Yumurlanmayan babudur. C. Var, yoxdur. Deməli, ikinci ayda oldu bir dənə nə? C variantı. Üçüncü ayda, üçüncüye baxaq. A bərabər 3 vur 5, B bərabər 2 vur 13. Eyni vuruq yoxdur, qarşılığı sadə edilərdir. 15, 26. Bunların əbobu 1'dir. Əkobu isə qarşılığı sadə edilər olduğunu elə A vurulsun, B olacaq. Yəni ortaq vuruq yox, yumurlamağa heç nə yoxumuzdur. Bir A bəndi, bir də D bəndi. A, üçüncü, bir də D. Bu belə. Belə bir deyək, bunu belə saxlayaq. İstəyən skrin eləsin. Keçək nəçiyə? Hə, situasiya məsələsi. Murad bağında əkmək üçün bağçılıq mağazasında biri 4 manatdan gilas, 3 manatdan alma, 5 manatdan ərik aldı. Demək belə. Gilas alma ərik. Gilas 4 manat. Alma 3 manat. Ərik 5 manat. 28-ə baxaq. Alma tinglərinin sayı 32-dən çox 40-dan az. Deməli alma
40-40 deyelim. 42 ile 32 arasında. Ve onları hem de 5-5 ve 7-7 olmakla ders şeklinde bağlamak olur. Neçə ama? 5'e ve 7'ye bölünen ədəd 35'dir. Yani 42 ile 32 arasında. 35'dan başka 5'e 7'ye tam bölünen natural ədəd yoxdur. Murad neçə alma qazal? 35 alma. Bunu tapdıq. Sonra Murad 30 ədəd gilas və ərik tingi aldı. 29'da. Deməli, ərik üstəgəl gilas bərabər 30. Ərik tingilərinin pulunu dostu Azad ödədi. Sağ olsun. Ərik tingilər gilas tingilərindən 2 dəfə çox olarsa, deməli, ərik olacaq 2x, gilas olacaq 1x. Azad isə manatlıq ərik tinginin pulu verdiyini aydınlaşdıraq. Baxaq. 3x bərabər 30. Buradan x bərabər 10. Ərik nə qədərdir? 2 vurun. 20 dənə ərik. Azad ödüyü bu pulu. Ərik neçə manat idi? Baxın, ərik. 5 manat. 20 vur 5. 100 manat. Bəs sanım. 29-un cavabını tapdıq. 30-cu görə inşallah yerləşər bura. Alınan meyvə ağaclarından biri təsadüfən seçilərək əkilir. Əkilən ağacın gilas və ya ərik olması ehtimalını tapın. Cəmi neçə ağac var? Bak, cəmi. 35 alma var. 10 ərik var. Yox, 20 dənə ərik var. Bayaq qeyd elədik. 10 dənə də gilas idi. Düzdür, gilas x. Deməli, 20 üstə gəl 10, üstə gəl 35 alma, 65 ağac cəmi. 35-dən, deməli, 65 dənədən neçəsi gilas və ya ərik? Gilas, üstə gəl ərik. Gilas 10, ərik 20. 10-la 20 toplayırıq 30. Oraya xıçar gedəcək də, nə qalacaq? 13, bu da 6. Və salam, hələlik bu qədər əziz şagirdlər, əziz müəllimlər. Demək, bunu bir müddət əvvəl düzdə hazırlamışdım. Səhvən telefondan silmişdim. Yerinə çaşıb başqa video yükləmişdim. Ona qədər təzdən bunu yükləyəsi oldum. Hələlik bu qədər. İnşallah qismət olsa yenə videolar gələcək. Allah köməyiniz olsun. Hə, belə. Sağ olun, Allah amanda.